Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Hazırda Azerbaycan dövlət sərhəddinin Zəngilan istiqamətində ağır döyüşlər gedir. Bununla bağlı Qalibir Telegram kanalı məlumat yayıb. Bildirilib ki, döyüşlər Azərbaycan sərhəd zastavasının atəşə tutulmasından sonra başlayıb. Ermənistan tərəfi mina atanlardan və pualardan istifadə edir. Azərbaycan ordusu düşmənə layiqli cavab verir.